Ukraynada müharibə ola bilər, kimi yox, labüddür kimi qələmə verilməlidir. Məsələ ondan ibarətdir ki, rəsmi Kiyevlə separatçıların rəhbərləri arasında kəskin və dərin mövqe ziddiyyətləri bu məsələnin danışıqlarla həllini mümkünsüz edir. Üstəlik, Qarabağın timsalında gördüyümüz kimi, bugün diplomatiya lazımı səviyyədə işləmir. O, öz klassik görkəmində artıq effektiv deyil. Bu barədə açıqlama verən Rusiyalı hərbi ekspert Aleksey Xlopotov bildirib. Stat. Yəni, əgər siz ərazi münaqişəsini həll etmək istəyirsinizsə, müharibə etməyə hazırlaşın. Əslində, indi biz nəyi müşahidə edirik? Hər iki tərəfdən savaşa çox fəal hazırlıq gedir. Bəs bu kimə sərfəlidir? Fikrimcə, burada birbaşa fayda və maraq qanuni Kiyev hökumətindir. Sıfır göstəricilərə malik nüfuzunu yenidən yüksəltmək üçün mərkəzi hakimiyyət ölkənin ərazi bütövlüyünü və asayişi bərpa etməlidir. Silahdan fəal istifadə olunmadan təəssüf ki, bunu etmək mümkün deyil. Separatçılar öz xoşları ilə mövqeylərini əldən verməyəcəklər, çünki onların başqa seçimi yoxdur, deyə hərbi ekspert qeyd edib. Onun sözlərinə görə, ikinci maraqlı tərəf Amerika Birləşmiş Ştatları və bir sıra Avropa ölkəsidir. Onlar üçün Ukraynada müharibə Slavyanlığın, xüsusilə də Rusiya Federasiyasının zəifləməsi siyasətinin davamıdır. Bundan başqa, müharibə olduğu təqdirdə Ukrayna onlar üçün silah bazarı və savaş poligonuna çevriləcək. Bu məsələdə Rusiya separatçılara hərbi dəstək verməkdən və yardım göstərməkdən imtina edə bilər. Çünki cəsarətli bəyanatlara baxmayaraq, Rusiyada əhalinin əsas hissəsinin vəziyyəti kəskin şəkildə pisləşir. İqtisadiyyat son həddədir. Qarşıdakı vaxtda Kreml üçün yeni və bahalı hərbi oyuna qoşulmaq çətin ki məqsəd uyğun olsun. Belə olduğu təqdirdə, gərək Rusiya qələbəni necə olur olsun təmin etsin. Bu isə Rusiya silahlı qüvvələrinin Ukraynaya tam miqyaslı hərbi müdaxiləsi halında baş tuta bilər. Rusiyalı ekspertin sözlərinə görə ən əlverişli yol Kremlin Ukraynadakı bu hərbi əməliyyatlara müdaxilə etməməsi, separatçıların yatırılması və Donbasın Ukraynanın qanuni hökumətinin yuridistikasına qaytarılmasıdır. Bəli, dağıntılar böyük olacaq. Qeyri-müəyyənlik, aclıq da ola bilər. Lakin zaman keçdikcə bütün bu çətinliklər aradan qaldırılacaq. Ukraynada sülh və razılıq bərqərar olacaq. Rusiyanın münaqişəyə müdaxilə edəcəyi təqdirdə isə nəticələri proqnozlaşdırmaq olduqca çətindir. Hər halda Rusiya əhalisi üçün bunda yaxşı heç nə gözləmək lazım deyil, deyə hərbi ekspert əlavə edib.